Ağdam və Tərtərin cəbhə xəttinə yaxın ərazilərindəki əkin sahələrinə çərçə hücum başlayıb. Zərər vericilər əsasən soğan sahələrinə daraşıb. Qışın sərt keçməsi ziyan vericilərə təsir göstərməyib. Artıq sözü gedən ərazilərdə dərmanlama işlərinə başlanılıb. Cəbhə yanı ərazilərdəki təsərrüfat sahələri çərçələrin hücumuna məruz qalıb. Yerli sakinlər bildirirlər ki, bu il çərçələrin əkin sahələrinə hücumu ötənlərdəkindən daha tez olub. Ziyan vericilərin işğal altında olan ərazilərin keçdiyi ehtimal edilir. Hazırda Ağdam və Tərtər ərazisində çərçələr əsasən soğan sahələrində daha çox nəzərə çarpır. Zərər vericilərin qarşısının alınması üçün 860 hektar ərazidə dərmanlama işləri aparılır. 3 gün onlar məlumat daxil oldu bizə, bələdiyyə. Gəldik yerində baxdıq ki, çərçə işğal olunmuş ərazidən istifadəsiz yerdən sahələrə daxil olub. Biz məlumatımızı verdik, elə həmin gündən bu günə kimi hər gün mütəşəkkil surətdə dərmanlama aparılır. Əgər bu cür qarşısı alınmasaydı vaxtında, çox fəsadlar törədərdi. Yəni bu sənət bölgəsində damar dolanışının taxıldığı kəsəbləridir. Ən çox taxıla ziyanlıq vurur, yonca bitkisinə ziyanlıq vurur. Amma bugünkü gün deyə bilərəm ki, tamamilə qarşısı alınır. Hər gündə dərmanlama gedir. Nə qədər ərazidə dərmanlama işləri aparılır? Təxminən bu durduğumuz istiqamətdə biz sərhəd zonasındayıq. Təməs xəttinə yaxınıq. Təməs xəttinə mən deyirəm ki, kəndin ardısa eyni 700-800 metr məsafə dərmanlanır ki, bu ərazidən daxil olanda 10 qabağa alınır. O dərman vurulan yerdən o ardısa bir 10 gün, 15 gün keçə bilmir. Keçdikcə də ölür. Bu günə qədər 800 hektara qədər yer dərmanlamışıq. Əsasən məqsədimiz mərakiş çəkilərinə qarşı dərmanlama aparmaqdır. Onları tamamilə demək olar ki, qurtarmışıq. Ancaq sonradan təmas xətti yaxın olduğu üçün neytral zonadan bura yerli çəyirtkə miqrasiya etmişdi. Bu çəyirtkələrin ömrü bir daha Mərakeş görə çox uzundur. Ona görə də biz yenidən mübarizə aparmağa qərara gəlmişik. Demək olar ki, bundan sonra bəlkə də bir ay biz burada nəzarət edərək, mütəmadi olaraq bu çəyirtkələrə qarşı mübarizə aparacaq. Dərmanlama işləri Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Fitosanitar Nəzarət Xidməti Mərkəzinin rəisi Camal Quliyev nəzarət altında həyata keçirilir. Camal Quliyevin sözlərinə görə, hazırda təkcə təmas xətti boyunca deyil, ümumi respublika üzrə 150 min hektar ərazidə dərmanlama işləri gedir. Hazırda biz Ağdam rayonunun cəbhə bölgəsinə yaxın ərazilərində yerləşirik. Burada ilk aprel ayının 2-ci 10 günlüyündən başlayaraq mübarizə işləri aparılıb Ağdam rayonu ərazisində. Bu günə qədər 860 hektara yaxın məsafədə mübarizə işləri aparılır çərçəçmələrə qarşı. Lakin bu günlərdə bir neçə gündür ki, cəbhə bölgəsindən, işğal altında olan ərazilərdən və neytral zonadan çərçəçmələrin Ağdam rayonu ərazisində miqrasiyası başlayır. Və o miqrasiyasının qarşısı alınması üçün də bu gün qonşu rayonlardan da texnika cəlb olunur və mübarizə işləri aparılır. Qeyd edək ki, Azərbaycan ərazisində çərçələrin əsasən 3 növ yayılıb. Bunlar yerli, Asiya və Mərakeş çərçələridir. Mütəxəssislər bildirir ki, bu ziyan vericilər gün ərzində 250-300 km məsafə qət edir. Zərər vericilərin qarşısını almaq üçün onların yayıldığı ərazilərdə dərmanlama işləri mütəmadi olaraq davam etdiriləcək. Daşqın Güneyli, Ziya İsmayılovlu, Sənan Muxtarov, LTV, Ağdam, Tərtər.